Salam dostlar, sizi 29 avqust 2021-ci ildən Ərəb Şəhvədi kəndinin yaxınlığından salamlayırıq. Bilirsiniz ki, keçən illərdə bura gəlmişdik və burada qala tapmışdıq. Qalaya rəst gəlmişdik. Əmin olmuşdur, həmin o qaladır. Google Earth-dən tapdığım belədir də. O qaladır və gəlib görürük ki, həqiqətən qaladır. İndi inşallah biz yenə bura gəlmişik və başqa birini tapacağıq. Yenə əraziyə baxdım, gördüm ki, yenə həmin formalı başqa bir tikili var. Gəldi, gördü, hə, həqiqətən də. Hal-hazırda mən onun ən hündür yerində dayanmışam. Bürcə deyərim, dayanmışam. Bura dairəvi şəkildə bura divar izi görünür. Və qabaqda da düz divar, belə düzbüzaq formalı qala divarın izi görünür. Açığı deyim, yəni tarixin adını bilmirəm dəqiq, yəni, yalan demiş olaram, amma xəritədən bu konkret görünür ki, bura tikili olub, müdafiə tikilisi olub, ən azından isə bir tikili olub. Bəs niyə qala? Çünki bu formada ancaq qala tikilə bilər, yəni, bura nə tövlə, nə də ev də deyil, çünki evlərin və indiyə kimi tikilən evlərin və tövlələrin ağıllarını formalarını və nə ölçüdə olduqlarını dəqiq bilirəm, çünki çox rast gəlirik. Ətrafda başqa qala adlı yerlər də var. Bəyər dediyim ki, orada ki, bizim şurada dediyimiz yəni Ərəb Şahvedin qalasıdır. Biri bu adsızdır. Biri orada yenə rast gəlmişik Google Earth-dən, Google xəritələrdən və orada nə vaxta gedəcəyik, əmin olacaq ki, o qala adlı yoxsa yox. Səhərə yaxın Jordan. Düzdür, o qala deyil, əslən qalası təbii formalı qayadır, şiş qayadır. Amma nədənsə cəmaat ona oğlan qala deyir. Onunla üzbəyiz isə orada qız qalasıdır. Eyni şəkildə təbii formalı qayadır, cəmaat amma bura qala deyir. Belə, bir də bilirsiniz ki, dünən demişdim ki, bundan sonra paylaşımlarımda şifahi xalq ədəbiyyatı nümunələrimi paylaşacağım. Onları yaşatmaq üçün, ömürlərini uzatmaq üçün belə deyim. Çünki onların sayəsində bizim dilimiz formalaşıb və yazılı ədəbiyyat sayəsində qorunub, saxlanıb. Ona qədər qərar verdim ki, məni bir, hər paylaşımda bir bayatı və bir atalar sözü deyim. Ona qədər niz deyirlər, başlayaq. Birinci bayatdan başlayayım. Deməli, dağ başını sən alarmı? Alsa, kölgə salarmı? 100 məzlumun qisasın? Xocalı. Bir zalımda qalar mı? Belə və atalar sözü də Ermənidən bəy olmaz. Bu qədər.